Davam edirik. Şamaxıda toxumçuluğun inkişafına dair beynəlxalq konferans keçirilib. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının, Kənd Təsərrüfatı Naziri yanında Aqrar Xidmətlər Agentliyinin birgə təşkilatçılığı ilə baş tutan konferansda toxumçuluğun inkişaf etdirilməsi, fermerlərin keyfiyyətli toxumu olan tələbatının ödənilməsi istiqamətində müzakirələr yer alıb. Yerli mütəxəssislərlə yanaşı xaricdən gələn toxumçuların, o cümlədən bu sahəyə məsul olan şəxslərin də fikirləri öyrənilib. Türkiyə Kənd Təsərrüfatı və Meşə Nazirliyinin Bitki Mənşəli İstehsal Baş İdarəsi müdürü Mehmet Hasdemir bildirib ki, təmsil etdiyi qurum Azərbaycanla toxumçuluq sahəsində əməkdaşlıqda maraqlıdır. Konferans işini panel sesiyalarla davam etdirib. Sesiyalarda toxumçuluğun və tinkçiliyin inkişafının perspektivləri ilə bağlı təqdimat olub. Keyfiyyətli toxum dedikdə biz bol məhsulun yetişdirilməsi üçün əsas önəmli amil kimi həmin toxumların sağlamlığı, bitki sağlamlığı məsələləri, xəstəlik və zərərvericilərdən azad olması, yüksək verimliliyi nəzərə alınır. Odur ki, istehsalçılar, istər bu ilkin toxumçuluq olsun, istərsə də sertifikatlı toxum istehsal edən əsas segment olan özəl toxumçular bu məsələlərdən agah olmalıdırlar ki, ölkənin özün təminatında fəal iştirak edə bilsinlər.